Artıq iyunun 12-də Türkiyənin əski şəhər şəhərində Tanap layihəsinin açılışı baş tutacaq. 2020-ci ildə isə Azərbaycan qaza Avropa bazarlarına çıxacaq. Abışın Azərbaycandakı keçmiş səfərim etübrayza real televiziyasına açıqlamasında layihənin perspektivlərindən danışdı. Tanap layihəsi çox vacibdir və bunun bir neçə səbəbi var. İlkin növbədə layihə Azərbaycanın Transatlantik ölkələr, Avropa, Türkiyə və Gürcüstanla münasibətlərini daha da möhkəmləndirəcək və bu məqam Rusiya və İran arasında yerləşən Azərbaycana öz müstəqilliyini qoruyub saxlamaqda kömək edəcək. Tanap Azərbaycanın gəlirlərini artıracaq. Layihə həm də Avropa üçün önəmlidir. Çünki Avropanın Gazpromdan asılılığını azaldacaq. Tanap Avropa üçün daha sərfəli qiymətlər təklif edərək digər təchizatlarla müqayisədə üstünlük qazanır. Tapla birlikdə Tanap layihəsi Avropa üçün yeganə qaz tranzit yolu yaradacaq. Rusiyanın dominantlığını isə azaldacaq. İnanıram ki Türkmənistan TAPA layihəsinə qoşulmalıdır. Bu həm də Xəzər regionunda münasibətləri möhkəmləndirəcək. Ümid edirəm ki Azərbaycan, Türkmənistan və Avropa ittifaqı bu barədə razılığa gələcək. Azərbaycan vacib enerji təchizatçısıdır. Gələcəkdə isə daha vacib tranzit ölkəsinə çevrilə biləcək. Azərbaycan həm də daha böyük petrokimya istehsalçısına çevrilə bilər. Ölkə bundan çox fəsat qazana bilər. Və bunun üçün Azərbaycanın, ölkənin bütün potensialı var. Ekspert həm də İtaliya ətraf mühit naziri Sergio Costanın tapla bağlı açıqlamasını şərh etdi. Xatırladaq ki, İtaliyalı nazir bildirib ki, Transadriyatik kəmərinin ölkəsi üçün aktuallıq məsələsinə bir daha baxılacaq. Artıq neçeldir ki İtaliyada Rusiya tərəfindən maliyyələşdirilmiş QHT-lər fəaliyyət göstərir. Onlar TAP ətrafında problemlər yaratmaq üçün bir neçə addım göstərib. Biz bilirik ki İtaliyanın yeni hökuməti rusbələsdir və artıq İtaliya baş naziri Giuseppe Conte Rusiya qoyulan sanksiyaların aradan qaldırılması ilə bağlı Avropaya çağırışlar edib. Rusiya İtaliyanın müxtəlif şirkətlərinə çox pul vəsaitləri ayırır. İtaliyanın siyasi və biznes elitası isə Rusiyadan kreditlər götürür. Keçmiş baş nazir Silvio Berlusconi Putin'in ən yaxın dostu olub. İtaliya rəsmisinin bu cür çağırışı Rusiyanın bir növ rəqabət İtaliya nəzərdə tutduğu Azərbaycandakı səfərliyi mövzunu şərh etməkdən imtina etdi. Avropa Komissiyası isə sorğumuza cavab olaraq bildirib ki, TAP Avropa enerji təhlükəsizliyini təmin edəcək və Avropa qaz marşrutlarını diversifikasiya edəcək bir layihədir. TAP Avropa ittifaqının bütün üzvlərinin maraqlarına cavab verəcək Avropa enerji layihəsidir.